Herkese salam. Burada biz Time yeni test bankında olan birinci sınava baxırıq. Birinci sualda situasiyonu tamamlamaqdır. Gəlin situasiyonu oxuyaq. Deyir ki, görməyən bir insanın yenidən görməsi çox gözəl bir fikir deyilmi? This is already happening. Burada mən lazımlı sözlərin altına xətt çəkmişəm, hazır olsun deyə çox vaxt itirməyə. Deyir, already happening, yəni ki, artıq bu mümkün olan bir şeydir. Yəni, artıq bu baş veribdir. Buradan başa düşürük ki, yəni var bu məsələ. Blind people, görməyən insan, artıq kör insanlar da görməyən insanlar üçün bu mümkündür. Deməli, small device-dir, black part, gözün qara hissəsinə, yəqin ki, gözün qarası nəzərdə tutulur burada. Deməli, insanın gözünə yerləşdirilir. They then wear special sunglasses, sonra da gün eynəkləri taxılır with the camera. Which transmits images to the device. Yəni ki, bu eynəklər görüntünü, ətrafın görüntüsünü həmin o gözün içinə yerləşmiş device-a, yəni cihaza göndərir və gözün içindəki cihaz da beynə signal göndərir. Yəni birbaşa düşürük ki, sunglasses-dan birbaşa əlaqəlidir. İndi burada düzgün cavab B variantıdır. Deyir ki, anyone who is blind, yəni başa düşürük ki, bu söhbət blind insanlara aiddir də, blind olanlar üçündür bu. Able to get some sight back, yəni görmə qabiliyyətini müəyyən qədər geri qaytara bilərlər with the new glasses, eynək vasitəsi ilə. B variantı bizim mətnimizi mənaca düzgün tamamlayır və bu cümlə ilə bizim fikrimiz düzgün ifadə olunur. Yerdə qalanları niyə götürə bilmərik? A variantında hardly sözünün olması yanlışdır. Deyir ki, bu kiçik elektronik device kömək etmir, yəni heç bir kömək etmir insana, bu yanlış fikirdir, əksinə kömək eləyir. C variantında deyir ki, person's genes can be cured. Burada deyir ki, genetikası dəyişdirilə bilər, yəni ki, görmə qabiliyyətini bərpa eləyir. Amma burada söhbət görmə qabiliyyətinin bərpa olunmasında deyil. Yəni, insanın gözü orada sağalmır. Sadəcə cihaz yerləşdirir, cihaz o siqnalları göndərir. Yəni, burada gözün sağalması ilə nə qədər bir şey yoxdur. Özür də heç burada operation barədə də söhbət yoxdur ki, yəni əməliyyat keçirir insan, görmə qabiliyyəti bərpa olunur və ya nəsə belə bir şey yoxdur. D variantında burada all people yanlışdır. Çünki bu söhbət burada bütün insanlardan getmir. D variantında deyir ki, bu yeni metodla bütün insanlar operasiyadan, yəni ki, əməliyyatlardan canını qurtara bilər. Yəni ki, artıq əməliyyatlara ehtiyac yoxdur. Amma bizim mətnimizdə elə bir fikir səsləndirilmir. Birincisi, bu məsələ bizim mətnimizdə bütün insanlara aid eləməyib. Ancaq blind people-lara aid eləyibdir. Ona görə də D variantı bizim dediyimiz fikirdən kənara çıxır. Y variantında deyir ki, close to finding a vaccine against the blindness. Yəni, vaksin tapmağa yaxınlaşıblar. Hələ ki, tapmayıblar, amma tapmaq üzrədilər. Yəni, burada da birincisi, close to finding, tapmaq üzrədilər. Bu, demək ki, hələ tapılmayıbdır. Amma bizə verilən mətində already sözü göstərir ki, artıq burada bir çıxış yolu tapılıbdır. Amma bu çıxış yolu vaksin deyil, eynəkdir, cihazdır. İkinci sualda, deməli, kompozitdir və onu simple-a çevirmək. Kompozit o demək ki, mürəkkəbdir. Kompozit deyəndə compound da nəzərdə tutulur, kompleks də nəzərdə tutulur. Yəni, kompozitin içində tabisiz mürəkkəblər də gedir, tabili mürəkkəblər də gedir. Bir sözlə, kompozit sadəcə mürəkkəb deməkdir. Biz bu mürəkkəbi simple-a çevirməliyik. Burada da biz reduction filan eləməliyik də. Çünki reduction elə mürəkkəbdən sadəyə çevirmək deməkdir. Kevin completed his bachelor's degree because he had worked real hard. Deməli, complete eləyibdir. Buradan başa düşdük ki, tamamlayıbdır. Because, bağlayıcısı, çünki, deməli, səbəbini bildir. Had worked, deməli, bu işləyibdir. Özdə işləmək complete-dən əvvəl olubdur. Onun gürdə keçmiş bitmişdir. Deməli, work eləyibdir, hərəkət bitibdir. Ondan sonra complete eləyibdir, really hard. Yəni ki, çox çalışıbdır. Yəni, bəzi sözlərdə fikir vermək lazımdır ki, yəni, çox çalışıb, az çalışıb, nəsə söz dəyişikliyi olmasın da, məna dəyişikliyi olmasın. Və burada düzgün cavab olur A variantı. Having worked really hard, Kevin completed his bachelor's degree. Görsünüz, Kevin tərəfi ümumiyyətlə dəyişilmədən qaldı. Biz reduce elədiyimiz o bir tərəfdir, because olan tərəfdir. Burada having had worked,
keçmiş bitmişdə olan feili necə redaksiyon edirik? Mübtəda atılır və onun xəbəri verbal şəklinə keçir. Burada da ki, having worked, yəni ki, participle-dır və ya bu participle düşübdür perfect formaya. Hardan bilir ki, bu participle-dır? Çünki virgül-lə ayrılan hissədə participle işlənir də. Virgül-lə ayrılan hissədə olan ing-də, əgər mübtəda xəbər yoxsa, sadəcə verbal-dırsa, ing-dirsə, həmin o ing participle adlanır. Burada da bizim xəbərimiz perfect day-dı deyə. Çünki bu hərəkət complete-dən əvvəl baş veribdir. Ona görə də keçmişdə qalmış, baş verib bitmiş hərəkəti bildirən verbal-lar perfect formaya düşməli. Haven't worked really hard-ın mənası elə çox işlədiyi üçün. Yəni, because-ı biz burada ing-lə ifadə elədik. Yerdə qalan variantlarda, yəni bu cümləni rahat çevirmək üçün verbals bəhsini və reduction bəhsini qəşəng görmək lazımdır. Çünki birbaşa eyni məsələdir. Yəni, onu bilirsənsə, deməli, bunu bilirsən. Yerdə qalanları niyə çıxırıq? B variantında working really hard. Burada görürsünüz, sadəcə participle veribdir. Və bu participle-ı perfect formaya salmayıbdır. Amma bizim hərəkətimiz perfect-də verilmişdir xəbərimiz. Ona görə də bu, əgər bir hərəkət o birisindən əvvəl baş verib bitibsə, ondan sonra o bir hərəkət olubsa, biz o verbal-ı perfect formaya salmaq. Burada participle one perfect-də düşməyib deyə bitmiş hərəkəti, bitmiş mənanı bildirmir. Belə çıxır ki, yəni sinxronluğu bildirir. Amma bizə sinxronluq yox, bir hərəkətin bitib, sonra o birisinin olması lazımdır. Sonra C variantını haven't been worked. Bax, yenə deyirəm, verbals mövzusunda verbalların quruluşlarını qəşəng görmək lazımdır ki, bilərsiniz ki, bu haven't been worked nə deməkdir? ING-dir, başa düşürük ki, bu participle-dir, participle-un formasıdır. Amma bu participle-un hansı formasıdır? Bu participle-un bitmiş özü də passive formasıdır. Çünki been plus participle 2 var. Be üstəgə participle 2 quruluşu məçhul formadır. Amma bizə məçhul lazım deyil. Çünki bizim cümləmiz məlumdaydı da, he-ni atdıq oradan və he-nin xəbərini verbala çevirmişik. Yəni, burada bizə məçhulluq yox, məlum lazımdır. Burada be üstəgə participle 2, yəni been worked, be üstəgə participle 2 deməkdir. Bu, məçhulda lazım deyildi bizə. Sonra, D variantında before-nun işlənməsi düzgün deyil. Çünki bizə necə ola bilər ki, çox çalışmazdan əvvəl complete eləyib? Yox, çox çalışandan sonra complete eləyib. Ona görə də before sözünün işlənməsi yanlışdır. Və Y variantında da after worked yox. Heç olmasa after working olmalıdır. Çünki bu after şeydə preposition-dır burada. Bağlayıcı deyil. Çünki özündən sonra bir üzv qəbul eləyibdir. Və after sözündən sonra gələn verbal gerund şəklində olmalıdır. Yəni, after-dən sonra, before, after sözlərindən sonra verbal gəlsə, o gerund kimi işlənməlidir. Burada ed işlənibdir, ona görə də yanlışdır. Üçüncü sualda cümləni qurmalıyıq və burada D variantıdır. Burada elbə ki, inversion cümləsidir, inversiyaya uğramış cümlədir və cümləni burada qeyd eləmişəm. Not until much later did he find it. Not until cümlənin başında gəlirsə, negativ inversiya yaradır və did he find it. Elbə ki, did köməkçi keçdi he-dən əvvələ. Əgər, haradan bildik ki, bu məhz inversiyalı cümlədir? Çünki bu not until yan-yanadır deyə bilirik ki, inversiya yaradacaq. Çünki inversiya yox, adi cümlə quruluşunda olsaydı, belə olardı ki, he didn't find it. Yəni, adi quruluşda elə olanı yoxdur əlimizdə, not until, ancaq yan-yanadır, o da inversiya yaradacaq. Və ya burada inversiya olmasaydı, adi cümlə quruluşunda olsaydı, Je not-ı did-ə birləşdirməsək, məcburuq ki, did-in keçmişini find-in üstünə ataq. He found it belə olmalıydı. O da alınmır. O cürdə variantımız yoxdur. Deməli, imminə not until yan-yanadırsa, o inversiya yaradacaq. Dördə, deməli, sinonim cütlərini tapırıq. O da A variantıdır. Brave və gallant ikisi də cəsurdur. Frigid və freezing ikisi də soyuq deməkdir. Peril burada kənarda qalır, təhlükədir.
Beşinci sualda sinonimlərini tapırıq. Yaxşı ki, hamısı sinif sözləridir. Shriek qışqırmaqdır. O da olur scream, o da qışqırmaq. İkinci də sinistə qorxunç, qorxuducu, o da wicked, wicked. Üçüncü də unique, unikal deməkdir. Götürürük have no like. Like burada oxşar deməkdir, yəni oxşarı olmayan. Və dördüncü də indifference, yəni laqeydlik, o da lack of interest, yəni marağı olmamaq, laqeyd yanaşmaq. Altıncı sualımız çox maraqlı bir mətindir. Deyir, 2016-cı ildə Bo diliymiş, deməli, ancient tribal language, hansısa qədim tribal diliymiş, Bo dili və onun son danışanı, yəni o dilin ən son sahibi Andaman adalarında artıq Hindistan Coast dəniz sahilləri tərəfdə, deməli, öldü 2016-cı ildə. Və onun ölümü ilə ən qədim mədəniyyətlərdən biri və bu 65 min il yaşı olan ən qədim mədəniyyətlərdən biri artıq orada da dayandı, bitdi. Deməli, bu SR yeni senior deməkdir. Bu senior bu dilində danışan sonuncu nativ danışan idi. Yəni sonuncu dil daşıyıcısıydı, bu dilin daşıyıcısıydı və bu dil which has been spoken since pre-Neolithic times, yəni Neolit dövrünün erkən Neolit dövrlərindən bəri bu dil mövcud imiş və bu qadın imiş. Mətnin ən axırında her olmasına bilirik ki, bu qadın imiş. Bu qadın bu dilin son daşıyıcısı imiş. Deməli, araşdırmışlar və only speaker of the language, the only speaker. Bu, deməli, həyatının son 10 ilini bu dilin son danışanı kimi keçiribdir. Bu cümlədən başa düşürük ki, bu qadından 10 il əvvəl, indi başqa kimsə var imişsə, ölübdür. Bu qadında tək tənha qalıbdır bu dilin daşıyıcısı kimi. Bu həyatda tək qalıbdır və 10 ilini də tək Boğa dilinin daşıyıcısı kimi yaşayıbdı. Burada da düzgün cavab olur. B variantı. So she was unable to converse with anyone in her mother tongue. Burada converse sözü yəqin ki asan olar. Çünki conversation sözündəndir. Yəni unable olması göstərir ki, o öz ana dilində artıq heç kimdən danışa bilmirdi. 10 il idi ki, tək dil daşıyıcısı buymuş. Deməli, bu ana dilində heç kimdən danışa bilmirmiş. Yəni, mətnimizi B variantı ilə çox gözəl tamamlayıq, bildik. Yerdə qalanları niyə götürmürük? Məsələn, A variantında deyir ki, not sociable idi, uncommunicative idi. Yəni, heç kimə qaynayıb qarışmırdı. Amma məsələ burada qaynayıb qarışmaq da deyil. Məsələ buydu ki, bu dildə, yəni, dil daşıyıcısı düzdür. Heç mətnində bilinmirik, bu adam başqa dildə danışa bilirdi mi, yoxsa danışa bilmirdi mi, başqa insanlarla münasibəti necə idi. Burada belə bir fikir səsləndirilməyibdir. B variantında deyir ki, ana dilində heç kimdən danışa bilmirdi. Başqa dildə danışıb danışmadığını bilmirik. İminna ana dilində başqası ilə danışa bilmirdi. Ona görə də bu son insanın ölməsi ilə o dildə artıq ölmüş hesab olunur. Yəni, bütün ümumiyyətlə dünyada mövcud olmuş minlərlə, milyonlarla dillər son dil daşıyıcısının ölümü ilə o dildə ölür. C variantında da baxın, calm, introvert, yəni qapalı olması, sakit olması. Yəni, bu mətəndə biz onun xarakterinə, necə insan olmasından heç bir şey danışmırıq. İminlə dili daşıyıb müəyyən qədər və o dilin sonlanması barədədir. Sonra D variantında indifference barədə danışır, yenə də xarakterinə toxunub ki, yəni ki, insanlarına ümumiyyətlə qaynayıb qarışmırdı, heç kimə fikir vermirdi. Y variantında isə songs və stories barədə danışır ki, hər kəs tərəfindən qəbul olmuşdu. Hər kəs tərəfindən qəbul olmuşsa, onda bu dil ölməzdi axı. Bu dil daşıyıcısının sonuncu olması barədə bu mətndə danışmazdı onda. 7-ci sualda uzlaşma eləməliyik və bu one of the məsələsi çox adama çaşdırır, amma ki, inanın ki, asan bir şeydir də. Yəni, əgər bu one of the sadə cümlədədirsə, sadə cümlədədirsə, təbii ki, xəbəri tək olacaq one-a görə, amma
mürəkkəb cümlədirsə, onda ayrı-ayrı mübtəda xəbərlər var da. Onda necə tapırıq? Təyin budaq varsa cümlədə. Təyin budaq nə ilə birləşir? Nisbi əvəzliklərlə. Nisbi əvəzlikdə sağı ilə solunu uzlaşdırır. İndi necə olur? Birinci cümləyə baxaq. She is görürükmü? She mübtədadır, is onun xəbəridir. She-nin xəbərini tapdıq. Bitdi. İndi gəlirik davamına. One of the people sports well. Burada nəsə do does seçməliyik də. Ya beni, ya Jenny seçməyə. Çünki o birisi cümlələr government-ə aiddir mənasından bilinir. Who does olmalıdır, yoxsa who do olmalıdır. Burada people sonra da who veririk, yəni nisbi veririk və nisbi əvəzlik qursunda sağı ilə solunu uzlaşdırırıq. People cəmdir, ona görə də xəbər cəm olmalıdır, who do. Yəni, birinci cümləyə B variantı veririk, mütləq birə B veririk və birə B verməklə də çox maraqlı ki, cavabımız çıxır C variantı. Yerdə qalanları artıq yoxlamışam, yəni dəqiq C-dir. O birinci, ikinci cümləyə baxaq. She is, yenə də she-nin xəbəri is-dir. The only one of the people. İndi birdən ikinin fərqi odur ki, burada da people-dan sonra who qoyuruq, nisbi qoyuruq və bu nisbi də sağı ilə solunu uzlaşdırmalıdır. Amma burada bir məsələ var ki, bu sadəcə one of the deyil, bu only one-dır. Only one of the-dir. Yadınızda saxlayın, prosta one of the olanda və nisbi qoşanda nisbin sağı ilə solunu uzlaşdırır. Amma one, only one-dırsa, only one, yalnız birini deyirik. Və yalnız birdirsə, o mütləq tək xəbər qəbul eləməlidir. Ona görə də ikinci cümləyə who does verir. Yəni artıq people-a görə cəm verib uzlaşdıra bilmirik. Only sözü tələb eləyir ki, deməli, söhbət people-dan getmir. She-dən gedir ki, yəni bir dənə she-imiş, bu qız kimi imişsə bir dənə o-imiş sportu yaxşı eləyən. Only she, ona görə də xəbəri only one görəndə tək qoyun həmişə. Only sözünü görmürsünüzsə, only sözü yoxdursa, birinci cümlədəki kimi nisbinin sağı ilə solunu uzlaşdırın. 2-yə C verdik, görürsünüz, 2 C düz gəlir hələ ki. 3-dən 4-də qavamətdir. Qavamətdə collective noun-dur və collective noun-ların xəbəri təkdə ola bilər, cəmdə ola bilər. Orada xəbərin necə olmasını seçmək cümlənin digər üzvlərindən asılıdır. Biz həmin cümlədə başqa fiillərə baxmalıyıq, əvəzliklərə baxmalıyıq, uyğunlaşmalıdır. Çünki kollektivlərin xəbəri təkdirsə, deməli, biz onlara çox güman ki, cansız kimi baxacaq. Yox, əgər xəbərlər cəmdirsə, deməli, biz ona canlı kimi baxacaq. İndi, baxın, üçüncü də, deməli, is veribdir, xəbəri təkdir. Deməli, biz government-ə təhkim cansız kimi baxırıq, ona görə də üçüncüyə which verəcəyik, yəni üçə D veririk. Which agreed in principle to participate. Burada, yəni bu hissədə onsuz da başqa xəbəri yoxdur, elə imina bu is olmasına görə başa düşür ki, qavamətə biz burada cansız kimi yanaşırıq. Dördüncü cümlədə are olması göstərir ki, qavamətə canlılar kimi, yəni insanlar mənasında yanaşmalıyıq, ona görə də götürürük 4-ə A variantını. Who have gathered. Artıq insan kimi yanaşdığımız üçün, insanlar nəzərdə tutduğumuz üçün who veririk. 8 maraqlı cümlə, maraqlı sual quruluşu transformation-dır. Transformation yenə də cümləni sadədən mürəkkəbə, mürəkkəbdən sadə və s. çevrimlərdir. Burada yenə də bağlayıcılara fikir vermək lazımdır. Mənanın eyni olmasına fikir vermək lazımdır. Diqqət eləməliyik ki, məna dəyişməsin cümlədə. Sonra verbullara fikir vermək lazımdır. Çünki bu cür çevrimlərdə adətən mübtədanın biri atılır. Həmin mübtədanın xəbəri verbal formasına keçir. İndi burada nə başa düşür? She returned from work. Okay, qayıtdı işdən. She noticed that. O gördü ki, front door was open. Qapı açılmış. Əvvəlcə təbii ki, işdən qayıdır. Sonra görür də. Düzdür mü? Və burada düzgün cavab B variantı. Upon returning from work. Burada görürsünüz, bu hissədə she-ni atıb. Və returned fiilini verbal formasına salıb. Returning, yəni gerunda çevrilibdir. Çünki upon, ki, prepositionu və prepositionu sonra gələn ing gerund adlanır. Upon da ki, anda əndədir. Yəni, işdən qayıdanda.
İşdən qayıdanda o gördü ki, qapı açıq imiş. Yerdə qalanları niyə çıxırıq? Ada var, deyir ki, before returning, yəni qayıtmazdan əvvəl təbii ki görə bilməz, qayıdandan sonra görməlidir. Cəmin də despite balayıcı, yox, burada balayıcı kimi deyil. Balacı kimi olsaydı, özündən sonra bir tədə xəbər gəldi. Burada artıq bir dənə üzv gəlib deyil, biz ona preposition deyirik. Buradakı despite sözünüzü yanlış işlənib. Çünki despite tamamilə fərqli qarşılaşdırma mənası verir, amma bizə qarşılaşdırma mənası yox, ardıcılıq əlaqəsi, yəni zaman əlaqəsi lazımdır bizə. D variantında owing to filan şeyin sayəsində deməkdir. Amma bizə sayəsində mənası lazımdır. Bizə sonra və ya anda, əndə mənası lazımdır. Y variantında being returned. Burada nə quruluşu görürsünüz? Be, üstə y, participle to quruluşu görürsünüz. Bu, məçhul quruluşdur. Bizə məçhul quruluşu lazımdır. Çünki bizə verilən cümlə she returned məlumdur. Bu, bunu məçhula çevirə bilmərik. 9-cu da cümlələrə phrasal-ları qoymalıyıq və burada əslində çox asandır seçmək. Birinci də deyir ki, they are old fashioned, yəni sən bu paltarın artıq dəbdən düşübdür, deməli sən onu atmalısan da, mənası, atmaq mənası olmalıdır. O da çox rahatlıqla A variantı seçirik, get rid of, yəni atmalısan, uzaqlaşdırmalısan, canını qurtarmalısan bu cinsdən, yəni pis gündədir. İkinci cümlədə yorğunam. Ona görə də orada have an early night götürür, yəni ki, tez yatmağa gedəcəm deməkdir. Və üçüncüdə də ki, too much money, çox pul xərclədi, credit card paymentlərlə, yəni problemləri yarandı, got into mess, mess dağınıqlıqdır. Burada da got into mess, yəni ki, pis vəziyyətə düşdü, problemə düşdü deməkdir. 10-cu sualda mətin verilibdir. Bu mətindən ümumi məna çıxarıb nəsə seçməliyik biz burada. Deyir ki, deməli, mənim bir dəfə bir dostum çağırdı ki, onun otaqları rəngliyim və wall-da, divarlardan birini rəngliyirmiş, ladder-də, nərdivanın üzərində dayanırmış. For some reason, nədənsə bir anda fəqət unutdum ki, mən ladder-in üzərindəyəm, bir də onu nə deyirlər, unutdum, pləkənin üzərindəyəm, nərdivanın üzərində olduğumu unutdum və step to the side, yəni kənara addım attım, elə bir ki, havaya da. Və orada sən demə, ayağımı elə bil havaya atmışam, lost this, yəni müvazinətimi itirdim, demə, ladder over, yıxıldıq və paint all over the carpet, bütün xalça paint-lə bulaşdı. Sonra mənim dostum worried, more worried about me, məndən daha çox narahat idi, nəinki stupid idi mənim etdiyimə görə. Yəni ki, o baş verən şeyə pis olmadı, imdə mənim vəziyyətimə görə narahat oldu. Burada başa düşürük ki, yəni dostum məni günahlandırmadı da, əksinə mənə görə pis oldu deyir. But in the end, amma sonunda o, new carpet-də almalı oldu, həm də professionalları da çağırdı, yəni işinin ustalarını, professionallarını çağırdı ki, painting-i eləsin. Və burada düzgün cavab D variantı olur, yəni ki, Steve-in elədiyi bu accident-ə görə two separate things, yəni iki dənə fərqli şeyə görə əlavə xərc çəkməli oldu. O iki dənə şey nə idi? Biri carpet almaq idi, biri də ustaları çağırıb ustalara iş gördürmək idi. Buradan belə başa düşdü, yəni baxmayaraq ki, bu dostu onu günahlandırmadı. Əsəbləşmədi, pis, negatif bir emosiya göstərmədi, əksinə worried about me elədi, yəni mənim vəziyyətimdən, halımdan narahat oldu, mənim stupid idimlə fikir vermədi deyir. Burada yerdə qalanları niyə götürmürük? Satisfied olmadı heç, çünki orada yaxşı bir şey baş vermədi ki, satisfied olsun. B variantında deyir ki, she-ni günahlandırmaq, partly qismən elə günah she-də imiş, amma burada she-ni günahlandırmaq barədə heç bir fikir səsləndirilməyibdir. Yəni, she-yə heç bir günah yazılmıyıbdır bu mətində. C variant deyir ki, angry with Steve. Steve-ə əsəbləşdi, amma yox, əksinə worry eləyirdi Steve-ə görə. Sonra Y variantda a friend that needs a friend indeed. Elə deyir ki, güya ki, elə Steve buna çox gözəl bir iş görübdür. Ona görə də Steve-i tərifləyir Y variantı, amma burada Steve-i tərifləmir.
11-də dialoqu tamamlamayıq. Deməli, Tom və Becky danışır. Oğlan deyir ki, Maclear indicə mənə zəng elədi. Qız deyir, hə, sonra. Oğlan da nəsə deyir, yəni B variantını qoyaq, elə birbaşa da tərcümə edək. Ala bilmədik. We didn't get it. Ala bilmədik. We just missed it. Gecikdik. Someone came in. Yəni, kimsə gəldi, bir saat əvvəl imzaladı, aldı. Becky də deyir ki, nə pis oldu, çox məyus oldum. Yəni, söhbət hansısa evdən gedir. Deyir ki, missed it, gecikdik, bıraxdıq, əldən verdik, didn't get it. Yəni, əldə edə bilmədik. Burada belə başa düşürük ki, we missed it, gecikdik o deməkdir ki, yəni almaq istəyirdik, əlimizdə yəni pul var idi. Sadəcə kimsə bizdən bir saat əvvəl gəldi, aldı. Yəni burada pulsuzluqdan, pulun çatmamasından bir şey demir, deyir ki, gecikdik. Gecikdiksə deməli, biraz tez getsəydik, ala bilərdik. Yəni burada imkan, pul barədə bir problem səsləndirilməyibdir. Ona görə də yerdə qalanları götürə bilmirik. A variant deyir ki, bizim imkanımız çatmır, biz gecikdik, belə olmur axı. C variant deyir ki, bizə uyğun deyil conditional, bəs onda niyə gecikdiyinə və niyə də disappoint olduğunu deyir. O birisi disappoint olur ki, nə pis oldu ki, sən ala bilmədin, səndən qabaq kimsə aldı. D deyir ki, başqası... yəni, başqa evi təklif eləyirlər, sonra da təzdən köhnə söhbətə qayıdır və disappoint olur. Yəni ki, əgər başqa evin təklifindən desəydi elə o cümlədə, onda o elə təzə ev barədə söhbətlə davam edəcəkdilər. Y variantında kredit barədə deyir ki, yəni bankdan kredit götürməkdən söhbət gedir, amma söhbət yəni burada kreditdən deyil, çünki artıq zaten ev satılıbdır, daha pulu neynir ki, bundan qabaq kim saldı onu. 12-də sözlərin antonimini tapmalıyıq. Deməli, quiet, sakit desə, burada gəlin stilləri, silentlərə çıxar. Çünki onlar da sakit, amma bizə antonim lazımdır. 2-də taken up, yatmaqdırsa, uyanmaq götürməliyik. B variantında admired, uyğun gəlmir deyə, yatmaqla oyanmaqla heç bir əlaqəsi yoxdur, onu çıxırıq. Həmçinin A-dakı worked-ə çıxırıq, o da oyanmaq mənasında deyil, ona görə də cavab Y variantı olur. Awoke, oyandı. Bir də annoying də bezdirici xoşa gəlməz, amma welcoming, gülərüz, xoşa gələn insan deməkdir. 13-də bu break failinə prepositionlar qoşub, phrasal verblər yaratmaq lazımdır. Birinci də fire-dən söhbət gedir və burada break out-dur, yəni phrasal verblərdə bunların hamısı var. Break out baş vermək deməkdir, the fire break out. In the basement, yəni baş verdi və upwards, yuxarıya da çox tezliklə yayıldı. İkinci də robber-dır, yəni oğru. Into the house, broke into the house. Burada B veririk də. Yəni evə girdi deməkdir. Və üçüncüdə də breakdown-dur. Burada da A verir. Breakdown-da qırılmaq, xarab olmaq deməkdir. Ona görə də cavab oldu. Hansı uyğun gəldi? C, B, A. A variantı. 14-də bold-faced, bold qalın yazılmış sözlərdir. Onları define edirik, yəni definition-ları veririk. Bunların hamısı sinif sözləridir. Çox şükür ki, enormous, nəhəng, böyük, o da C variantıdır, to be of a large size. Yəni, birə C variantı verdik, gələn C olmayanları çıxaq. İkinci də obtain, əldə eləməkdir. Əldə etməkdirsə, get veririk ona. Get də əldə etməkdir. Rahatlıqla Y variantını tapdıq. Hər halda üçüncünü fiction uydurmadır. O da to be imagined. O da uydurmaq deməkdir. Və cavab olur Y variantı. 15-də deməli cümlələri subjunctive mood formasına salmalıyıq. Birinci cümləyə baxırıq. I suggested them being quiet. Gəlin subjunctive-in quruluşunu yadımıza salaq. Bir-bir deyək ümumiyyətlə nələr səhvdir. A variantında I suggested that they to be quiet. Deməli, suggest, that, sonra mübtada, həmin mübtadanın feili bear infinitive formasında olmalıdır. Yəni, burada to olmamalıdır. Buna görə A variantı yanlışdır. B-yə baxıraq. I suggested that them yox, mübtada kimi, yəni adlı halda olmalıdır. They. C-yə baxıraq. I suggested that they be quiet. Görürsünüz,
Zeydi. Sonra da be. Bear infinitive forması. Suggest that plus mübtada plus bear infinitive forması saxlayaq. D variantında I suggest them yox. Zey olmalıdır. I suggest that they be quiet. Burada da hələ ki doğrudur bunu da saxlayaq. İkinci cümləyə baxaq. The thief told her to give him the money. Told her to give bu kompleks object quruluşundadır. Və bunu da görə hansı formaya salırıq. C ilə Y variant arasında qalmışdıq da. Düzdür mü? C-yə baxaq. The thief demanded that she give. Eyni şeydir. Demand that mühtada bare infinitive. Deməli, C variantı doğrudur. Y variantında the thief demanded that she gives. S olmaz. Bare infinitive şəkildə olmaz. Demand that plus mübtada plus bare infinitive heç bir şəkildə to filan olmamalıdır. 16-da dialogu qurmalıyıq və A variantı da elə birbaşa da tərcümə eləyək. 3-cüdə deyir ki, salam, məni xatırlayırsanmı? 2-ni qoyuruq. Bağışda, bilmirəm kimsən, 1-i qoyuruq. Tim'dir də, Blackstreet'dən olan Tim. Sonra 5. Blackstreet. Anlamıram, nəyi deyirsən, o nə deməkdir. Dördüncün deyir ki, come on, bəsdir də, Blackstreet. Yadında, yadına düşməlidir. You must remember, xatırlamış olmalısan. Və 6-da, we worked one summer together. Hansısa yayda birlikdə Blackstreet'də işləmişik. Əslində, 6 4-ün davamıdır. Yəni 4-lə 6-nı bir adam deyir. Yəni 6 baş obrisi adamın sözü deyil, 4-ün sözünün davamıdır. 17-də bax diqqətli olun, bu sual tipində deyir ki, bütün sentenslər passivdir, amma bunlardan başqa görünə passiv olmayan cümlələri seçin əvəzinə. Artıq belə sualda qoyurlar ki, cümlələr passivdir. Bunlardan başqa, yəni hansılar pasiv deyil, onlar seçməli. Bunlar deyilmək üçün ən yaxşısı, yəni qabanda plus minus yazırsan, olanları deyirsə plusları götürsən, olmayanları deyirsə minusları götürsən, onda variantda heç bir çaşqınlıq olmur və heç vaxtda səhv eləməzsiniz burada. Birinci cümləyə baxaq. She was suggested a new place to live in. Adam elə yarışı çox gözəl pasiv voice-dir. Amma ki, suggest feili, təbii ki, iki dənə obyekti varsa, biri direct objectdir, biri də indirect objectdirsə, indirect object, yəni ki, kimə sualına cavab verən object, passive yaratmır, direct objecti passive yaratmalıdır. Yəni, she burada indirect objectdir, o passive yarada bilməzdir. Geri place, yəni direct objecti passive yaradaydı. Yəni, bu cümlənin düzgün passive belə olmalıydı. A new place to live in was suggested to her. Bu cür olsaydı, düzgün passive olar. Deməli, mən buna minus qoyuram. İkinci, it was said that bu impersonal passive-dir. Impersonalları biz rahatlıqla, yəni passive kimi götürə bilirik. Deyilirdi ki, deyilir ki, deyirlər ki və s. bu kimi. Bugün burada plus yaza bilirəmmi? Qələmim tərpənir. Aha, plus 2-yə qoyduq. 3-ə keçir. This dish is broken and useless. Qırıqdır deyir və useless-dır. Yəni, istifadəyə yararsızdır. Buradakı is broken prosto əlamətdir, qırıqdır. Yəni, bayla verilsəydi ki, filan kəs tərəfindən qırılıbdır. Onda pasiv kimi götürmək olardı. Amma belə pasiv götürmürük, o sadəcə əlaməti bildir. Ona görə də minus qoyuruq burada. Dördüncüdə, I was being listened to by him. Burada da listen zaten təsirif edildi. Təsirif edən sonra obyekt gəlir. Ona görə də bu obyekt mən idim. Ona görə də pasiv yaratmışıq. Elə bil ki, davam edici, listen davam edici deymiş və bu da davam edicinin pasividir. Və listen da to ilə işlənir. Pasivədə düşəndə bilirik ki, sözünlər itməməlidir. Ona görə də to orada qalıbdır. Yəni, to-nun orada işləməsində heç bir problem yoxdur. Yəni, 4-ü biz pasiv kimi götürürük. Mən plusları, minusları qoyundan sonra bir də qaydıram, sualın başlığına baxıram ki, o məndən pasivləri soruşur, yoxsa pasiv olmayanlar soruşur. Təbii ki, deyir ki, hamısı pasivdir, filan cümlələrdən başqa. Deməli, pasiv olmayanlar seçirəm. Yəni ki, 1-lə 3 o doğru Y variantı. 18-də biz düzgün exclamatory-ni seçirik və yəni, çox rahatdır. Yəni, bu sualda birincidə how hardly she expresses herself, yəni ki, hardly negativ bir sözdür. Hardly exclamatory-də belə əlamət kimi keçmir how-un yanına. How hardly-ni götürmüyün exclamatory kimi. How hard ola bilər, amma hardly yox. Ona görə də onu çıxırıq dərhal.
Və biri çıxmaqla da gəlin bunları çıxaq. İkinci cümləyə baxırıq. How carefully she is filling her pockets. Fill hərəkətli fiildir. Zərflə işlənməsi doğrudur. İkini götürürəm düzgün kimi. How freely she is speaking about other secrets. Speak hərəkətli fiildir. Zərf tələ bilir. Freely götürürük. Dördüncü də how highly she is regarded. Yəni ki, yüksək səviyyədə children... Yəni, uşaqları onun barədə çox yüksək səviyyədə fikirdədirlər, yüksək fikirdədirlər, yəni ki, dəyərləndirirlər mənasındadır. Və beşinci də travel hərəkətli fiildir, o nice sifəti ilə işlənməməlidir, orada adverb olmalıydı, ona görə də beşləri də çıxırıq və cavab olur 2, 3, 4, yəni A variantı. 19-da deyir, elə bir cümləni seçin ki, onun içində gerund da olsun, participle da olsun, infinitive da olsun. Diqqətli olun, participle deyəndə, yalnız participle 1 ağlıca gəlməsin, participle 2 məsələsini də unutmayın. Burada D variantı da doğru. Sitting by the fire, görürsünüz, fire-dan sonra virgül var orada. Ola bilsin ki, balacadır, çox mikroskopikdir görünməsin, amma orada fire-dan sonra virgül var. Virgül ilə ayrılan hissədə mübtəda xəbər yoxdursa, bu cür yəni cümlə ayıncı ilə başlayıbsa, virgül ilə ayrılan hissə ayıncı ilə başlayırsa, mübtəda xəbər yoxdursa, diqqətli olun, o possible one-dır. Deməli, biz bu cümlədə possible tapdıq. I told them to be quiet. Told them to be. Bu, kompleks objektdir. Kompleks objektdə də objektdən sonra gələn, nə olur? Infinitiv olur da. To be quiet. Burada infinitivdir. Infinitivi tapdı. Qaldı gerund. They just kept on being busy on sözünü. Sözündən sonra gəlin. ING gerunddur. Being burada gerunddur. Hamısını tapdıq mı? Tapdıq. Yerdə qalanlara baxaq. A variantında. Walking on the beach. Görürsünüz, beachdən sonra virgül var. Virgülə ayrılan hissədə. Mübtəda xəbər yoxdur. ING ilə başlayıbdır. Bu participle one-dır. Tapdıq participle. Dolores dodged. Burada cümlənin xəbəridir. Keçmiş zamandır. Xəbər verbal ola bilməz. Əgər xəbərə düşdüsə, artıq verbal kimi seçmirik onu. Had been watched. Xəbərdir. Verbal deyil. B variantına baxırıq. Was irritated. Xəbərdir. Verbal deyil. Burada Bill's constant interrupting. Bill's interrupting. Bu yəlikdən sonra gəlibdir gerund. Bu cümlədə ancaq gerund var. C-yə baxırıq. Grandpa enjoyed. Xəbərdir. Əli vurmuruq. Grandchildren's running and laughing. Yəlikdən sonra gəlibdir. Gerunddur bunlar. Amma digərlərini tapmadıq. Y variantına baxırıq. We are aware of what and how much eating food and vegetables is essential to... Cümlədə ona görə dayandım ki, yəni bu cümlədə mən tamlıq görmürəm. Yəni, natamam cümlədə. Being aware of what and how much eating food and vegetables is essential to good health, virgül, sonra mübtəda xəbər gəlməlidir. Yəni, burada being, yəni participle ilə başlayan hissədə virgül ilə ayrılmış hissə olmalıdır. Burada cümlə natamamdır. Burada health-dan sonra yenə mübtəda xəbər gəlməlidir ki, bu tam cümlə olsun. Təxminən, yəni, bax, belə olsaydı ki, hə, being aware, nə bilim nə, she lost some weight. Yəni, virgül ilə ayrılan hissədə being işlənirsə, bu artıq being işlənirsə yoxdur, ümumiyyətlə, ayınca işlənirsə, participle one adlanır. Əslində, bu hissədə eating, deməli, being burada participle one oldu. Eating is essential. Eating mübtədasıdır, is essential da onun xəbəridir. Yəni ki, önəmlidir yemək, filan şeyləri yemək sağlamaq üçün önəmlidir. Deməli, bu cümlənin mənası belə olur. What is essential and how much is essential? Yəni ki, nəyi yemək və nə qədər yemək, nə qədər yeməyin sağlamlığa, yəni hansı miqdarda yeməyin sağlamlığa nə qədər xeyirli olduğunu bilərək, being aware, bundan xəbərdar olaraq bilərək, she lost some weight, o bir qədər çək itirdi. Yəni, bir sözlə burada biz possible one tapdıq, yəni being, eating tapdıq, yəni gerund, amma bu hissədə, bizə verilən hissədə infinitiv yoxdur. Yəni, bare infinitiv də yoxdur, tool infinitiv də yoxdur.
Bunu da deyim ki, yəni düşündüm ki, bəlkə bu hissə vacib deyil, bəlkə mən bunu elə tam cümlə kimi, yəni əlavə, o mübtədə xəbəri əlavə etməmiş bu cümləni qrup quraşdırıb tərcümə etmək olurmu, düzəlişdirmək olurmu, amma ki, görürəm ki, alınmır. Çünki is essential verəndə onda məcburuq ki, being-i gerund kimi qəbul eləyək. Being-i gerund kimi qəbul eləyəndə eating orada gerund ola bilmir və o... O biri tərəfə tabi olaraq to-ya, yəni to infinitive cümlə belə ola bilərdi ki, being aware of what and how much to eat fruit and vegetables is essential. Yəni, elə bil ki, o what and var, ha, bu əlavə hissədə içərə bilin, orada yoxdur. Onda bir, being aware of how much to eat fruit and vegetables is essential to good health. Yəni, how much to eat olsaydı, onda health-da da cümləni bitirərdik, davamı lazımı olmazdı. Amma bu to eat yox, eating-di deyə, yəni bu cür cümlə yarımçıq olur. Çünki əgər she lost some weight hissəsini verməsək, onda is essential-a mübtədası being olur, gerund. O gerund olanda da eating orada havada qalır, düzgün çıxmır. Amma biz virgül-lə ayırıb mübtədə xəbəri verəndə, it is essential mübtədadır. What and how much eating fruit and vegetables, bunlar hamısı ki mübtədası olur. What and how much eating mübtəda olur. Yəni eating orada gerund olduğu üçün is essential mübtədası olur. Being aware de she-yə aid participle hissəsi olur. Ki yəni she being aware idi. 20-ci də numeralı cümlələrdən hansıları doğrudur və burada A variantıdır, yəni hamısı doğrudur, bir-bir baxaq. A quarter of the stories have been translated. A quarter 4-də 1-i deməkdir. 4-də 1-i də kəsr sayıdır. Kəsr sayılarının uzlaşması qoşulduğu isimdən asılıdır. Burada a quarter stories-ə, yəni cəm ismə qoşulduğu üçün xəbərdə cəmdir, have been translated. İkinci cümlədə, the students are given a second chance. Burada a second məsələsidir, yəni biz burada second-ı, yəni ikinci şans kimi başa düşürük ki, sıra sayıdır və sıra sayıdırsa niyə artikl inandı? Çünki əlavə biri, daha biri mənasında verirsə, onda həmin sıra sayı an artikl ilə işlənə bilər. Daha biri, əlavə biri. Üçüncüdə, hundreds of houses. Burada qeyri-müəyyən saydadır yüzlərlə ev, ona görə də of isimlə birləşəndə determiner lazım deyil, elə of-la birləşir, hundreds of houses. Dördüncüdə 200 of the students, burada 200 deməkdir, müəyyən miqdardır, üçüncüdəki qeyri-müəyyən idi, dördüncüdəki müəyyən miqdardır. Bu müəyyən miqdarlardakı 200 students deyəndə, 200-dən tələbədir, yəni 200-dən artıq yox, elə 200-dənədir. Amma müəyyənlər ofisiyyə ilə birləşəndə seçim mənasını verir və seçim mənası nə deməkdir? Yəni tələbələrdən 200-ü participate elədi. Belə çıxır ki, çoxuymuş, 200-dən çoxuymuş, amma onlardan 200-ünü seçirik. Yəni müəyyən miqdarlar isimə ofisiyyə ilə birləşəndə seçim mənası, seçicilik mənası verir. 21-də bizə açıqlamasını verir və deyir ki, bu açıqlama hansı proverb-ə aiddir? O da demək, tərcümə edir. Deyir ki, small amount of knowledge, demək, bilik azdırsa, mislead people, yəni insanları çaşdıra bilər ki, thinking that they are more expert. Yəni, insan elə düşünə bilər ki, expertdir, hər şeydən başını çıxır. Nəinki, reallıqda olduğundan özünü daha ağıllı hesab edir. Bu da ki, insanı səhvlər eləməyə vadar edir. Hansıdır? B variantıdır. A little knowledge is a dangerous thing. Yəni, az bilikli olmaq təhlükəli bir şeydir. 22-də deyir ki, kompleks modal expressionlardır. Yəni ki, modalların kompleks forması, yəni birləşmə formasıdır və onların hansı məna verdiyini uzlaşdırmalıyıq. Criticism demək, tənqid mənasıdır, suggestion təklifdir, local assumption isə məkan barədə düşüncə, fərziyyə, təxmin deməkdir local məkan barədə. Və burada da baxaq görə cümlələrdə bizə ən asan tapılanı, məsələn B variantı deyərdim ki, you could have at least
helped me. Burada at least sözü ən azından deməkdir də. O, bizə çox kömək eləyir tapmağa. Deyir ki, ən azından mənə kömək eləyə bilərdin də. Burada da başa düşürük ki, could have artıq, yəni bu bitmişə düşübdür. Yəni iş artıq keçmişdə qalıbdır. Sən mənə kömək etməmsin, amma ən azından kömək eləyərdin də. Yəni burada mən onu criticism eləyirəm ki, sənin bu hərəkətin mənə xoş olmadı. Yəni burada negatif fikrimi səsləndirirəm. Və birə B variantı götürürük. Yəni çox rahatlıqla C variantını tapmaq olur burada, amma hər halda yerdə qalanlara da baxırıq dəqiq olması üçün. Çünki başqası da uyğun gələ bilər. Burada bax local assumption deyirə, məkan barədə düşüncə, fərziyə. Onu da rahat tapmaq olur. Yəni C variantına baxırıq. He couldn't have been at work yesterday. Yəni dünən o işdə ola bilməzdi. Başqa yerdə idi. Mən bilirəm ki, o başqa yerdə idi. Dünən işdə ola bilməzdi. Bu qeyri-mümkün idi. Yəni at work olmağı qeyri-mümkündür. Çünki bilirəm ki, başqa yerdə idi. Yəni burada local barədə öz assumption-ımı bildirdim. Yəni 3-ə C variantı götürük, görürük ki, hələ ki uyğundur. Və 2-yə də E variantı, he could have consulted a lawyer. O deməkdir ki, lawyer ilə consult eləməyini təklifdir kimi deyirəm ki, yəni bunu edə bilərdi. Yəni buradan mən danlama mənasını vermirəm. Baxın, B variantı da could have-dir, E variantı da could have-dir. C-də də could have, prosto negativdədir, amma o C-dəki başa düşür ki, məkan barədə deyir. Və B variantı ilə E variantını da tərcümə eləyəndə görür ki, B variantında narazılıq var, negativlik var, amma E variantında narazılıq və negativlik yoxdur. Mən burada sadəcə E variantında öz suggestion-ımı bildirirəm ki, yəni bunu da eləyə bilərdi. Yəni belə bir yolu da var idi mənasında. Bir də əlavə olaraq onu deyim ki, bu adlar var, yəni nə mənalar verir? Onlar eyni adla verilmir. Məsələn, criticism reproach kimi də verilə bilər. O da danlaq deməkdir, negativlik deməkdir. Yəni ki, bu mənalar konkret terminlər deyil, sadəcə mənadır və ona görə də cümlələri tərcümə eləyib düzgün mənasına tutub və o mənaya uyğun sözdə seçmək. Yəni, hər tərəfdə criticism olmaya da bilər. Başqa bir testdə siz onu reproach kimi görə bilərsiniz. Sonra A variantı qaldı. He might have forgotten to call us. Ola bilsin, bəlkə də o unudub bizə zəngin. Yəni, biz onun zəngin gözləyirəm, amma ola bilsin ki, unudubdur, əgər zəng eləməyibsə. Yəni, burada da mən təxmin eləyirəm ki, belə olubdur. Ona görə də biz ona supposition mənası deyə bilərik və uncertainty mənası deyə bilərik. Çünki mən bunu dəqiqliklə demirəm, sadəcə təxmin və güman edirəm burada belə olduğunu. Və bir də qaldı D variantı. He ought to have seen a doctor earlier. Yəni ki, gərək daha tez müraciət eləyərdi həkimə. O da ki, advice mənası kimi görə bilərsiniz, desirability mənası kimi görə bilərsiniz. Yəni, should-dan ought to sinonimdir də onları o cür verirlər advice mənasında. Gəldik 23-cü sualda. Burada fox və ya foxes seçmək lazımdır. Bu da Swan-da olan məlumatdır. Orada elə bir ki, heyvanın yəni ölməmiş formasında nə isə əldə eləyə biliriksə, onda apostrof S olur, amma ölmüş olanda belə adam demək də qəribə gəlir, adama pis təsir eləyir belə şeylər. Ölmüş olanda artıq apostrof S qoyulmur, sadə formada qoyulur o isim və burada da uyğun gələn A variantıdır da, birinci cümlədə what does fox fur look like? Biz burada fox fur deyəndə, yəni tülkünün xəzin nəzərdə tuturuq, material kimi deyir, necə görünür, material necədir mənasında. Yerdə qalan cümlələrə foxes qoyuruq. A fox's fur is long, fluffy and silky. Görürsünüz, necə təriflir, uzundur, fluffy-dir, silky-dir. Yəni onun üzərində, yəni canlı versiyada necə olduğunu bizə deyir, təriflir, təsvir eləyir, o heyvanı bizə təsvir eləyir, yəni ki, cansız bir əşyana təsvir eləmir, heyvana təsvir eləyir, ona görə də biz ona canlı kimi baxırıq orada. C variantında a fox's tail is called a brush və D variantında seçmək asandır, a fox's eyes,
Orada yəni tail-dır, eyes-dır, onun bədən üzvləridir. Təbii ki, biz onu bədəndən ayrılmış mənada yox, elə canlı heyvan kimi nəzərdə tuturuq deyə foxes veririk. 24-cü sualda subject clause, yəni mübtədə budaq cümləsi. Əvvəlki dərslərdə clause-lar barədə çox danışmışıq, necə seçilməsi barədə çox danışmışıq. Gəlin burada bir daha tətbiq eləyək bunu. Whether he has been informed about the news is uncertain. Burada gəlin ayıraq görək budaq cümlə hardadır. Budaq cümləni bağlayıcı ilə başlayan tərəfi adlandırırıq. Whether he has been informed about the news. Bax, bu hamısı budaq cümlədir. Budaq cümlə bitəndən sonra baş cümlə başlayır. Is uncertain. Bu baş cümləmizdə nə görürük? Xəbər görürük. Baş cümləmiz xəbərdən ibarətdir, xəbərdən başlayır. Bu xəbərin qabağında mübtada görmürəm. Ona görə də bütün bu budaq cümlə, o altına xətt çəkdim, bütün budaq cümlə hamısı bir yerdə mübtadanın yerini tutur. Mübtada budaq cümləsi əgər əvvəlcə gəlirsə və sonra da baş cümlə gəlirsə, həmin mübtada budaq cümləsi həmin baş cümlənin mübtədası rolundadır, bütövlükdə. Ona görə də belə quruluşda həmin o budağı atıb başı saxlamaq qeyri-mümkündür, çünki baş cümlə ancaq xəbərdən ibarət olmuş olur, ona görə də onu parçalayıb ayrı-ayrı cümlə kimi işlətmək mümkün olmur. Deməli, biri götürdük mübtəda budaq kimi, ikiyə baxırıq. Why she made up her mind is clear now. Burada da why bağlayıcı ilə başlayan tərəf nə adlanır? Budaq cümlə adlanır. Why she made up her mind? Budaq cümləmi tapdım. Sonra nə gəl? Baş cümlə. Is clear now. Bu baş cümlə nə ilə başladı? Xəbərlə başladı. Xəbərdən ibarətdir. Bu xəbərin qabağında mübtəda görmürəm. Deməli, bu altına xətt çəkdiyim why she made up her mind? Budaq cümlə bütövlükdə mübtədanın yerini tutur. Mübtədanın yerini tutursa nə oldu? Mübtəda budaq cümləsi oldu. Üçə baxırıq. How the castle was built is a mystery. How? Bağlayıcı ilə başlayan tərəf budaq cümlədir. Tapaq budaq cümlə. How the castle was built. Bu bizim baş cümləmizdir. Başlayın budaq cümləmizdir. Is a mystery bizim baş cümləmizdir və xəbərlə başladı. Bu xəbərin qabanda mübtəda görmürəm. Deməli, bu budaq cümlə how the castle was built elə baş cümlənin yerin, mübtədanın yerini tutur. Baş cümlədəki mübtədanın yerini tutur. Bu da oldu nə? Mübtəda budaq cümləsi. Burada 1, 2, 3-dür. Mübtəda budaq cümlələri D variantı götürür. 4-ü niyə götürmürük? This is what the child wants. Biz burada görürük ki, this, artıq burada quruluş fərqlidir. Fikir verin. Gəlin bağlayıcıdan budağı tapaq. What the child wants. Görürsünüz, bağlayıcı buradadır. What the child wants, bu bizim budağımızdır. Başımız nədir? This is. Bu baş nədir? İbarətdir. This mübtədasından, this mübtədası, yəni bu budağın altındakı xətti yığışdırım, baş cümləyə baxın, this mübtədası, bir də is yarımçıq xəbəri, link verbdir. Link verb bizim, yalnız to be deyil ki, digər link verblər də vardır, be, become, look, feel, taste, smell, sound, məsələn. Link verblərdir. Onlar yarımçıq xəbər adlanır. Müstəqil xəbər ola bilmirlər. Əgər yarımçıq xəbər görürüksə və yarımçıq xəbərdən sonra budaq cümləmiz başlayırsa, bu olur xəbər budaq cümləsi. Çünki həmin budaq cümlə nə edir? Yarımçıq xəbəri doldurmaq üçün işlənir. Ona görə də 4 xəbər budaq cümləsi də onu götürmürük. 25-ci sual deyir ki, causative seç, bu da rahat bir sualdır. Birinciyə baxırıq, John got his car to be washed. Burada to be lazım deyil. Get, sonra cansız obyekt olanda car, participle to işlənməlidir, sadəcə washed olmalıdır burada, to be lazım deyil. Ona görə də biri çıxırıq, ikiyə baxırıq. Stepmother always gets Rebecca to do. Get, sonra canlı obyekt, sonra to infinitive doğrudur. Üçüncü də, my father makes me love. Bu kompleks objektdə öyrəndiyimizdir. Make özündən sonra obyekt, özündən ondan da sonra bir infinitive. Tələbilir üç düzdür. Dördüncü də, always made to do olmalıdır. Çünki make özündən sonra bir infinitive tələb eləsə də.
Əgər make özü passive düşürsə, özündən sonra gələn infinitivi to-lu qəbul edir. I was made to do homework olmalıydı. O yüzden 4 səhvdir. Doğru olan 2 ilə 3-dür, yəni B variantı. 26-cı sualda hansıları incorrect olduğu soruşur. Yəni bu zərflə sifətin birləşmələridir də və burada Y variantı verilibdir. Deməli almost dead. Niyə yanlışdır? Yəni bir şey ölüdürsə ya ölüdür ya da diridir. Almost isə az qala deməkdir. Az qala ölü olmur da. Ya ölmüş olur ya diri olur. Ona görə də almost dead birləşməsi doğru sayılmır. Lakin bunu da qeyd eləməliyəm ki, figuratif dildə, yəni ki, məcazi mənada almost dead işlənir belə dildə, yəni ki, mümkündür işlətmək. O da məcazi mənadadır ki, yəni depressiya içindəyim, ya elə vəziyyətdəyim ki, elə ölü kimiyəm, yəni mənası budur. Amma yəni real mənada, figuratif olmayanda, real mənada almost dead birləşməsi yanlışdır. Çünki az qala ölmüş vəziyyət olmur. Ya ölü olur, ya diri olur. Və very tiny birləşməsi. Very small demək olur. Yəni small dərəcəyə düşə bilər sifətdir. Amma tiny dərəcəyə düşmür. O zaten small-un, yəni balacanın ən üst səviyyəsidir də. Yəni mümkün qədər balacalığı bildirir tiny. Onun very ilə verməyə ehtiyac yoxdur. Onsuz da lap balacalığı bildirir öz mənası ilə. Onun üçün də very sözünə ehtiyacı yoxdur. Amma tiny sözünün est şəkilçisi ilə işlənməsi mümkündür. The tiniest book, yəni dünyanın ən balaca kitabı. Bax, balaca kitabdır tutaq ki. Yəni o cür birləşmələrdə tiniest işlədirlər. Ona görə biz burada 2-3-ü götürürdük. Çünki tiny sözünün very-ə ehtiyacı yoxdur. Absolutely alive. Tamamilə sapsağlam deməkdir. Yəni, heç bir problemi zədəsi yoxdur. Fairly true-da, yəni, adi bir birləşmələrdən biridir. Fairly-də mənası, elbə ki, completely-dən birazcıq zəifdir. Completely true desən, tamamilə doğrudur. Yəni, burada heç bir problem yoxdur. Amma fairly true-da, yəni, deyirsən, tam doğru olmasa, qismən doğrudur. 27-də frazeları birləşdirməliyik və burada doğru cavab C variantıdır. Birinci cümləyə B variantı qoyacaq. Out. Brought out, yəni təqdim etmək. Susan'ın ilk novelı was brought out, yəni keçən dekabrda təqdim olundu. Yəni təqdimat edildi. İkinci cümlədə qoyruq C variantı about has brought about səbəb olmaq deməkdir. İnternet informasiyanın əldə olunmasında çox böyük dəyişikliklərə səbəb olmuşdur. Has brought about səbəb olmaqdır. Və üçüncüdə də bring somebody round özünə gətirməkdir. Burada fainted ürəyə getmək deməkdir. Faint sözünü yadda saxlayın. Ürəyə getdi və dostları da onun özünə suç elədi ki, onu özünə qaytarsın. Yəni bring somebody round özünə qaytarmaqdır. Həmçinin bring somebody round birləşməsinin başqa bir mənası da fikrindən yayındırmaq. 28-də yanlışları istəyir. Determinerlə əlaqədardır. Yanlış olanları yenə də plus minus qoyaq. Yanlış olanları, yəni minusları götürək ki, səhv eləmək variantı. Birincidə the most talented student is Henry. The most talented. Bu sifətin üstünlük dərəcəsidir. Z artiklinin işlənməsi doğrudur. Əgər most ismi birbaşa ismə aid olsaydı, onda Z artikli işlənmə, yəni Z most yox, prosto most birbaşa ismə aid olur. Yəni birinci cümlədə heç bir problem yoxdur. İki bax, she is so beautiful a girl. So, to əlamətlə birləşəndə o biri tərəfdə sayılan təksim i artikli ilə yanaşı işlənir. Çünki niyə o biri tərəfdə qalır? Öz isminin yanında qalır. Belə ki,
Biz adətən ismin yanına sifət gələndə onun artiklını sifətdən əvvələ salırıq. Amma burada sifətdən əvvələ sala bilmərik. Çünki so və ya to sözü özündən birbaşa əvvəl və birbaşa sonra artikl qəbul edə bilmir. Ona görə də so-ya və to-ya əlamət yaxınlaşdıranda artiklı uzaqlaşdırıq, ismin yanına qoyuruq. Yəni, ikinci cümlə doğrudur. So beautiful girl. Biz bunu başqa cür vermək istəyiriksə və artiklı əvvələ keçirmək istəyiriksə, onda məcburuq ki, sonu such ilə əvəz edir. Such a beautiful girl belə ola bilərdi. Üçüncü də, these are so good books. Bu yanlışdır, çünki so və ya to əlamətlə birləşəndə o biri tərəfdə artiklından sayılan tək isim işlənməlidir. Bu cür birləşmə cəm isimlə mümkün deyil. Ona görə də buna minus veririk. Və dördüncüdə, there isn't little news. Little-dakı negativ sözdür. O, negativ cümlənin içində işlənmir də. Elə ki, iki də negativ yan-yana olmuş olur. Ona görə də bu da minus alır. Və bizdən wrongları istəyirdi. Minuslar götürür. Yəni, 3-dən 4-də o da olur D variantı. 29-da boşluqlara, verbalları seçməliyik. The dearest memory of my unforgettable childhood is of. Of dosa, yəni söz önüdürsə, özündən sonra gerund tələb edir. Gəlin buradakı t-ları silək. Gerund qoyuruq burada. Is of playing with my friends on the bank of the... And I also remember, remember sözü və ya forget sözü. Özündən sonra t-lu infinitivdə qəbul edə bilər. Gerund da qəbul edə bilər. Amma bir infinitiv qəbul edəmir. Buna görə Y variantındakı t-vimi çıxaq. Remember ilə forget... Tüllü infinitiv qəbul edəndə o hələ baş verməmiş hərəkəti bildirir. Hələ ki, bu hərəkət baş verməyibdir. Yox, əgər hərəkət artıq baş veribsə, onda gerund qoyuruq. Bu cümlədən biz başa düşürük ki, uşaqlığından danışır, uşaqlıq dövrlərində filan şeyi, yəni riverdə swim eləməyini xatırlayır. Təbii ki, uşaqlıq dövrünü xatırlayıbsə, deməli, bu hərəkət artıq baş veribdir. Yəni, burada tüllü infinitiv qoymuruq, biz burada gerund qoyuruq, yəni A variantını götürük. Çünki to remember to və ya forget to nə deməkdir? Hələ ki, olmamış, baş, yəni həyata keçməmiş hərəkəti bildirir. Gerund isə artıq həyata keçmiş olmuş hərəkəti bildirir. 30-da biz quoted-dən reported-ə keçirməliyik. Birincidə... deməli, I may have eaten too much, he said. You may borrow any book you like. Yəni, burada ikinci cümlədə artıq, birinci cümlədə ehtimaldır, ikinci cümlədə icazədir. Would you like to go out? Yəni, burada da təklifdir. Görək, variantlarda nələr var? Gəlin, göz qabağında olan səhvlərdən çıxaq. Məsələn, A variantına baxırıq, could borrowed. Could-dan sonra idi belə gələ bilmir axı. Could have borrowed başqa şeydir. Could borrowed ola bilməz. İdi-dən. Yəni A variantı yanlışdır. B variantında might had birləşməsi mümkün deyil. Might have birləşməsi mümkündür. Onu da çıxaq. Sonra C variantında might eaten birləşməsi mümkün deyil. Might eat mümkündür. D variantında he said he might have eaten. Sonra he said he could have borrowed. Görürsünüz, nə var burada? Have-dən sonra participle to gəlməlidir. Borrow yox, he could have borrowed olmalıydı. D variantı da çıxdı. Yəni, asanlıqla Y variantını götürük. Oxuyaq, görürük, düzdürmü? He said he might have eaten too much. Burada may have eaten ehtimaldır deyə. O may ehtimal kimi keçmişdə də might ehtimalı bildirə bilir. Baş cümlə keçmişdə olduğu üçün. İkinci də you may borrow icazə mənasına. Və ikinci də we could borrow could da icazə mənasını verirkən. Yəni, can, could icazı mənası var. Dəyişmək mümkündür, əgər mənaları eyni qalırsa. Üçüncüdə də ki, would like elə olduğu kimi qalır. Yəni, onu would have verməyə ehtiyac yoxdur. Would like elə indiyə də aid olanda, keçmişə də aid olanda, gələcəyə də aid olanda, elə would like hazır birləşmək kimi istərdim mənasını bildirir. Yəni, təklif cümləsində işlənir. Və zamanları çevirəndə də would like-ı çevirməyə ehtiyac yoxdur. 31-də mətn verilibdir və bu mətnə aid elə bil atalar sözü seçməliyik. Deyir ki, Martin bu etdiyi səhvə uyğun nə deyərdi? Deyir ki, tap,
Tap sözü kran sözüdür, su kranı. Demek ki, mənim bir su kranım var idi. Mən onu tam bağlaya bilmirdim. Həmişə oradan biraz su damcılayırdı da. I kept leaving it. Elə onu uzun müddət idi elə saxlayırdım, axırdı. Was too lazy, tembəliydim. Amma bir gecə də o suyun tap-tap eləməsi mən o qədər narahat elədi ki, heç yata bilmədim. Ona görə də belə qalxdım ayağı onu təmir eləməyə gecənin bir ortasında. Deyir, suyu bağlamaq istəyirdim də, əsas su kranından suyu bağlamaq istəyirdim. Amma qaranlıqdaydı, həm də yarı yoxluydum deyə su kranını bağlamaq əvəzinə qaz kranını bağlamışdım suyun əvəzinə. Və ona görə də gedib unscrew the tap, yəni ki, açarla o su kranını açanda qazı bağlamışdım. Mən su hər tərəfə yayıldı. Qorxumdan qışqırdım, evdəkiləri oyatdım, qonşuları oyatdım. Bu dağınıqlığı təmizləməkdə dəhşə çox vaxt aldı deyir. Yəni buradan belə başa düşdük ki, bu adam bu işi vaxtında görməyibdi. Uzun zaman saxlayıb, axırda eləyəndə də pis vəziyyəti qoyub hər şey. Onun görə burada bir variantı götürür. Never put off till tomorrow, we can do today. Yəni ki, bugünün işini sabaha qoyma. Əgər bu insan bunun vaxtında etsəydi, bax, mətnin əvvəlində bizə deyir ki, kept leaving it. I was too lazy. Yəni, o cürdə saxlamışdım. Tənbəl idim. Vaxtında eləmədim. Uzun müddət gedirdi bu məsələ, baş verirdi. Yəni, ona görə də B variantını götürür ki, deməli, vaxtında etməyibdi, gecikdiribdi. 32-də, deməli, would rather, bir də desirable, sonra nə qoya bilərik? Deməli, burada gəlin ikini birinci baxaq. Çünki burada yesterday göstərir ki, bu hadisə artıq keçmişdə qalıbdır. Və keçmişdə qalanda, baxı, biz would rather-dan sonra infinitiv qoyuruq. Bu verbal-lar da keçmişdən danışanda, yəni situasiya artıq iş-işdən keçibsə, tamamilə hər şey keçmişdə qalıbsa, verbal-lar perfect formaya düşməlidir. O da baxırıq ki, harda perfect var? A variantında var. Yəni, ikiyə veririk A variantı. I would rather not have gone to the party yesterday. Burada have göstərir də infinitiv olması. Perfect infinitivdir, negativ mənadadır. Yesterday olması göstərir ki, artıq iş-işdən keçibdir. Ona görə də infinitivi perfect formada qoyuruq. Sonra deməli 2-yə A qoyduqsa, gəlin 2-də A olmayanları çıxaq. Və birinciyə baxanda I'd rather veribsə, yəni bizim əlimizdə nələr qalıbdır, anı uca götürmüşük də, you-lar deyir ki, qoymalıyıq. Would rather-dən sonra başqa mübtada gəlirsə, həmin mübtadanın xəbəri keçmişdə olur. Görək, harda var you-dan sonra keçmiş? B variantında, deməli, birə qoyuruq. B variantı, I'd rather you didn't smoke. Burada B-ni də götürdük. Yəni, artıq cavabımız çıxdı bizim C variantı. Üçüncü hər ehtimal üçün baxa. It's desirable, it is, plus sifət, plus mübtada, plus bare infinitive, bu subjunctive, mudda olan bir quruluşdur. It is, plus sifət, plus mübtada, plus bare infinitive. Yəni, C variantı 3-ə verir. C variantı burada will vermək və ya feili zamana salmaq olmaz. Yəni, 3-ə verdik C-ni. Bax, belə. 33-də agreement-dir. Baxaq cümlələrə. Birincidə, it was Ellen, not her friends. Burada not her friends cümlə üzvünün əlavəsidir. O bizə vacibdir. Bizim əsas mübtədamız Ellen-dir. It was Ellen who has the rights. Burada has olmalıydı. Ona görə bir yanlışdır. İkincidə more than one və üçüncüdə more than one. More than one ifadəsinin xəbəri təkdə olmalıdır. Ona görə də 3 yanlışdır. Are olmamalıdır. 2-də is verilməsi doğrudur. Dördüncüyə baxırıq. Either or birləşməsində xəbər hansı ismə yaxındırsa, o ismə görə uzlaşır. Əgər bu nəqli olsaydı, goalkeeper-ə uzlaşıb təkdə olardı, amma bu sual cümləsidir deyə xəbər keçib cümlənin əvvəlinə, ona görə də goalkeeper-dən uzaqlaşıb players-ə yaxınlaşıbdır. Yəni, yaxın olduğu players ismi də artıq are players-ə yaxındır. Ona görə də cəmin verilməsi doğrudur və cavab olar 2-4, yəni B variantı.
34-cü sözünlər qoymaqdır. Bu da asan birləşmələrdir. Şükür ki, birincidə to deal with, sabit birləşmələrdir hamısı deal with, ikincidə to be in charge of, üçüncüdə to concentrate on, nəyəsə üzərində konsentrasyon və dördüncüdə to be different from, nədənsə fərqlənmək, nədənsə fərqli olmaq, yəni rahatlıqla C variantını tapa bilir. 34-də budaq cümlələrin adlarını yapışdırmalıyıq. Ən sevdiyimiz şeylərdir budaq cümlələr. Artıq öyrənmişik. Tətbiq etmək də asandır. Ümid edirəm ki, əvvəlki dərslərə baxmışsınız. Birinciyə baxırıq. It was such nice weather that we went to the beach. Yəni, o qədər gözəl havaydı ki, biz beachə getdik. Such zət birləşməsi, so zət birləşməsi elə gözəl idi ki, o qədər nəsə idi ki, bu resultın bağlayıcısıdır. Yəni, birə veririk. The adverbial clause of result. Yəni, bir d olmalıdır. Buna görə d olmayanlar çıxırıq. İkinciyə baxırıq. I moved that ways so that the dog wouldn't break it. Mən o vazan yerini dəyişdim. Ondan ötürü ki, it onu sındırmasın. So that bağlayıcısıdır. Özündən sonra modal tələb eləyirsə, burada məqsəddir. Yəni, belə kör-körəni sadəcə modala görə yox, həm də mənasına görə də başa düşmək olur ki, yəni, vazan tərpətməyimdə məqsəd nə idi? Məqsəd o itin ona qırmaması idi. Yəni, it hələ qırmamışdı. Yəni, başqa yerə qoydum, qırmamışdı. Başqa yerə qoymasaydım, qırardı. Yəni, qırmağa hələ baş vermək. Məqsəddə də hərəkət sonraya aiddir. Yəni, itin qırıb-qırmaması sonraya aid olan hərəkətdir. Məqsəd sonraya aiddir. Səbəb əvvələ, məqsəd sonraya. Deməli, ikiyə verdiyi C variantı, yəni purpose. Artıq bizim cavabımız çıxdı. Üçə baxırıq. She had finished cooking by the time. Burada by the time bizə çox rahat göstərir ki, yəni zaman budaq cümləsidir. Bişirmişdi qonaqları gəlməz. Dən əvvəl, yəni gələnə qədər artıq pişir bitirmişdi. Bu zaman budaq cümləsidir, bunu tapmaq rahatdır. Üçə veririk time və dördüncüdə since. Time-a oxşuyur, amma ki, since-in həm də görə mənası var. Sən ad günün olduğu üçün, ad günün olduğuna görə I let you, hə, dostlarına getməyə icazə verirəm. Burada artıq cause-dur, cause. Yəni, bəri mənasında deyil, görə mənasındadır. Onun görə də cavab olur D variantı. 36-da düzgün interrogativlər seçməliyik. Birə baxırıq. Who is going to come with me to the festival? Birinci cümlə doğrudur. Çünki who mübtədadır. Is going to come xəbərdir. Yəni, sual sözüylə bütöv xəbər arasında başqa heç bir mübtada yoxdursa, who ilə özü mübtadadır. Who özü mübtadadır, xəbərdir, onun yanındadır. Yəni, heç bir problem yoxdur burada. İkinci, how many students have been invited to the festival? Burada studentdən qabağa heç bir şey keçirməyə ehtiyac yoxdur. Çünki how many ilə studentin və ya how much ilə ismin arasında heç bir köməkçi girmir. How much və how many isimlə birləşik olur, ondan sonra köməkçi gəlməlidir. How many students that have been invited passive-dədir. Elə how many students cümlənin ki, students mübtədasıdır, have been invited-də onun xəbəridir. Yəni, mübtəda ilə sual sözünün içində olanda xəbər də onun yanında olur. Heç bir şeyində keçməsinə ehtiyac yoxdur. İkini götürürük. How much bread is there left in the basket? Bu da eyni şeydir. How many isimlə yanaşı olduğu üçün how much da isimlə yanaşı olur. Sonra is there, yəni burada da there is, elə bir ki, there is qoruşuymuş və how much gəldiyi üçün bread-i də öz yanında gətirir. Is ziyadan qabağa keçibdir, doğrudur. Dördüncüdə, in which sections statistics on poverty are available? Burada in which section sual sözüdür. Statistics bu sözdən əvvəl are keçməliydi. In which section are statistics on poverty available olmalıydı. Yəni, arın yeri, bax, burada olmalıydı. 4 yanlışdı. Və 5-ci-də nə çatmır? Whom will you go to the cinema on Sunday evening? Burada with çatmır. Belə olmalıydı. With whom, with whom will you go to the cinema? Və ya who-nu adlıqda verib, with-i cümlənin sonunda verə bilərdik. Who will you go to the cinema on Sunday evening with? Yəni, cümlənin axırında, bax, buralarda və ya cümlənin başında. Cümlənin başında gələndə sözündən sonra whom, yəni obyekt veririk. Cümlənin axırında gəlsə,
cümlənin əvvəlindəki whom artıq adlı halda verilməlidir. Yəni who with olmalıydı. Ona görə 5 səhvdir və 1-2-3 götürüb B variantı olur. 37-ci sualda ly sözlərinin harda səhv işləndiyini tapmalıyıq. Gələn cümlələrə plus minus qoyaq, sonra minusları götürək ki, yəni variantı seçməkdə səhv eləməyək. İmtihanda da bu cür eləyin ki, çaşmayasınız. Deməli, bu rightly və wrongly sözləri barədədir. Bu sual rightly və wrongly sözləri, yəni hansı hərəkəti düzgün etmək və ya hansı hərəkəti yanlış etmək mənasındadır. Onlar cümlənin sonunda işlənmir. Onlar fiildən əvvəl işlənir. Yəni fiildən sonra yox. Birinciyə baxırıq. Ted answered to the question wrongly. Yəni burada wrongly-nin yeri fiildən sonra, obyektdən sonra və ya cümlənin sonunda bu cür ola bilməz. O görə fiildən əvvəl gəlsin. Bu cümlədə başqa bir səhv görürsünüzmü? Answer fiil kimi işlənibdir, isim kimi işlənməyibdir. Answer isim kimi işlənsə, özündən sonra to qəbul edə bilər. Amma fiil kimi işlənəndə to qəbul edəmir. Burada yəqin ki, all the questions, yox, all the olsaydı, question cəm olardı. Ümumiyyətlə, burada to olmamalıydı da. Deməli, 1-ə minus qoydu. 2-ə baxırıq. Ted wrongly answered. Əvvəlini oxumuram, çünki əvvəl ikisində deyin. Ted wrongly answered. Görürsünüz, wrongly sözü fiildən əvvəl işlənibdir. Yəni, wrongly-nin yeri düzgün işlənibdir. Əslən, wrongly-nin yeri düz olduğu üçün plus qoyuraq. Amma bu cümlədə hər hansısa bir çatışmazlıq görürsünüzmü? Bu cümlədə çatışmazlıq odur ki, answer təsiri fiildə özünə sonra obyekt tələb edir və obyekt tələb edən fiilin obyektsiz verilməsi cümləni yarımçıq edir, yarımçıq səsləndirir. Ona görə də wrongly answered the question. Yəni, burada bir obyektin adı çəkilməliydi. Üçüncüyə baxırıq, he answered rightly all the questions. Burada dördə də baxın, he rightly answered all the questions. Rightly burada cümlənin sonunda deyil, o heç. Amma ki, fiildən sonra işlənib də yanlışdır. Yəni, fiildən sonra işlənməməlidir, fiildən əvvəl işlənməlidir. 4-də plus qoyuruq, 3-ə minus qoyuruq. Bizdə nə istəyirdi? Səhvləri istəyirdi. Deməli, 1-dən 3-ü götürük, yəni Y variantını. 38-də düzgün əvəzlikləri qoymaq lazımdır. Birinci cümlədə days cəmdir. Cəm olmayan nə götürə bilərik? Məsələn, nəyə çıxa bilərik? B-dəki z days olmaz, sonra y-dəki so days olmaz. Sonra biz burada 45-ci il görürük, keçmişdir də. Düzdürmü? Keçmişdən söhbət gedirsə, bu artıq uzaqda qalmış deməkdir. Ona görə these götürmürük. Sonra o birisi cümləyə baxanda da ki, görürük ki, girl silent təksimdir. Silent təksimdən birbaşa birləşəndə each birləşə bilər. D-də isə none of birləşməsindən sonra isim gərək determinerindən işləndirsin. Yəni ki, none of girl vermək olmur. None of the girls vermək lazımdır. Yəni, Z olmalıdır, S şəkildisi də olmalıdır. Ona görə D variantı yanlışdır və C variantı götürük. Those days in 1945, bir də each girl birbaşa birləşində sayılan təksinə işlənir. Ofisinə birləşdəydi, artıq cəm isim olacaqdır. Sadəcə burada mənə maraqlı gəldi ki, each girl-dən sonra, yəni təkliyib, orada their thoughts verib, niyə her thoughts verməyibdir? Adətən biz dildə cinsiyyətin adını dəqiqləşdirməyəndə, yəni, body one törəmələrini verəndə biz ona qarşılıq olaraq, yəni, Z əvəzlinin formalarını işlədirik. Bir də həm də hal-hazırda o cinsi azlıqlar məsələsi dünyada aktuallaşdıqca, orada da non-binar insanlar, yəni, özünü müəyyən cinsə necə deyirlər, aid etməyən insanlar da özlərinə pronoun seçəndə Z pronounu seçirlər ki, yəni mənə müraciət edəndə, mənim barəmdə danışanda he she kimi yox, Z kimi danışın mənim barəmdə. Bu da müasir dövrün belə yayılmış bir yeniliyidir. O baxımdan deyirəm ki, amma burada yəni cinsiyyət müəyyənləşibdir, girl-dur, yəni Z-in verilməsi maraqlı gəlir, bəlkə səhv düşübdür. 39-da deyir ki, hansı cümlələr reduce oluna bilmir. Reduce etmək nə deməkdir? Elə bil ki,
baş cümləni saxlayırıq budaq cümlədə, mübtadanı atırıq, o mübtadanın xəbərini də verbal şəkildə salırıq. Gəlin birinci cümləyə baxaq. Ellen told me that she could finish her homework. Burada heç bir reduce eləyə bilmək. Çünki ikinci şeyini atsaq, Ellen told me to finish her homework. To finish deyəndə ucu me-yə aid olur da. Yəni, burada me obyekti var. Əgər biz reduce eləsək, o verbal me-yə yaxınlaşır. Elə çıxır ki, güya mən finish eləyirəm, amma mən finish eləmirəm, she finish eləyir. Yəni, bir reduce oluna bilmir. İkiyə baxıraq. My mother told us that we would help them. Told us. Us obyektidir. O biri tərəfdə we mübtədasıdır. Əgər us və we eyni şeydə, axı eyni şəxsdir. Deməli, burada reduce eləmək problem deyil. We-ni atsaq, would help xəbərini də to infinitive salıb birləşdirə bilərik. My mother told us to help them. Görürsünüz, us to help. Yəni, onsuz da we help eləyirdi. Reduce olunanda da o help gedir, us-a birləşir, yenə də eyni şəxs help eləyir. Yəni, mürəkkəb cümlə olanda da help eləmək bizim üzərimizə düşür. Reduce olunanda da help eləmək us-ın üzərinə düşür. Deməli, ikini reduce eləyə bilirik burada. Üçə baxırıq. We talk about how we should solve the problem. Burada da we talk, yəni burada obyekt yoxdur. Görürsünüz, cümlədə obyekt yoxdur. Elə we mübtədasıdır və ikinci cümlədə də we mübtədasıdır. Deməli, iki mübtəda eynidirsə, onda ixtisar eləyə bilərik. We talk about how to solve the problem. We-ni atırıq, should solve da to infinitive-ə salırıq. How to solve the problem. Çünki biz danışırıq, biz həll edirik və ikinci we-ni ixtisar eləyəndə to solve yenə də gəlir bu tərəfdəki we-yə aid olur. Başa düşürük ki, hə, orada da we solve eləyirik, burada da we solve eləyirik ixtisar eləyəndə. Deməli, problem yoxdur. Üçü ixtisar eləyə bilərik. Dördə baxa. We talk about how they should solve the problem. Deməli, burada artıq solve eləyən Z-dir. Əgər Z-yi buradan ixtisar eləsək, belə çıxır ki, solve eləyən biz oluruq. Deməli, bunu ixtisar etmək olmaz. Çünki Z-yə aiddir solve eləmək, bizə aid deyil. Z-yi atsaq, gəlib bizə yapışır, düzgün çıxmır. Deməli, ixtisar oluna bilməyən nə oldu? 1-lə 4, yəni Y variantı. 40-cı sualda deyir ki, hansı cümlələr doğru inversiya olunub. Çox maraqlı sualdır. Birinciyə baxırıq. So much did he laughed. Birincisi fikir verir ki, did və idi bir yerdə olmalıdır, olmalı deyil. Ona görə bir yanlışdır, birə minusu verək. İkinciyə baxırıq. So much laughed him. Burada da əgər mübtəda əvəzliklə ifadə olunubsa, xəbər, yəni əsas fiil kimi, əvəzlikdən önə keçə bilmir. Laughed he olmaz. Did he laugh ola bilərdi, keçsəydi. Soru 3-ə baxırıq. So much did he laugh that did tears. Görürsünüz, burada inversiya baş veribdir. Zətdən o tərəfə artıq budaq cümlədə bağlayıcı ilə başlayan hissə budaq cümlə adlanır. Budaq cümlədə biz inversiya yarada bilmirik bu cür. Ancaq ifli budaq cümlədə inversiya olur, digər budaq cümlələrdə olmur. Yəni, burada didin önə keçməsi minuslu olmaz. Dördə baxırıq. So much did he love that rolled tears his cheeks. Yenə də zətə qədər problem yoxdur. Zətdən o tərəfə budaq cümlədə burada artıq ümumiyyətlə əsas fiili tears-dən əvvələ gətirib, yenə də budaq cümlədə bu cür inversiya yarada bilməzdik. Deməli, hamısı minus alır və korrekt yoxdur deyə none of them götürür. Yəni, C variantı. Və burada da nəhayət ki, sınavımızın izahı bitdi. Bəyəndinizsə, altdan fikrinizi bildirin. Növbəti sınaqları da hazırlayın, paylaşım inşallah.